oldu. Deməli bu məmurların biz atalarına, dayılarına gedib küllü atmışıq. Ona görə də ki, bütün Respublikada 72 min müharibə iştirakçısını, 12 min müharibə qazisini, 3 min şəhid ailəsini bunlar tanımır. Ağdam zəfəsində gedən döyüşlərə qatılmışam. Bir... Kanalımıza müraciət edən İmişli rayon Cəfərli kənd sakini Ərəsin Məmişov bildirir ki, o 1-ci Qarabağ müharibəsində yaxından iştirak edib və Ağdam istiqamətində döyüşüb. O deyir ki, o gündən bugünə qədər veteranlığını ala bilmir. Dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də nəticəsiz qaldığını bildirir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Sizin mən İmişli rayon Cəfərli kəndindən Məmişov Ərəsin Məhəddinoğlu. Bizim bu problemlərimizi, məmurlar tərəfindən yaranan problemlərimizi işıqlandırırsınız. Buna görə mən sizə öz təşəkkürümü bildirirəm. Özüm 1994-cü ildə Ulu Öndərin çağırışı ilə Ağdam cəfəsində gedən döyüşlərə qatılmışam. Bir il, iki ay qulluq eləmişəm. Deməli, gör neçə ildən bəri mən veteranlıq ala bilmirəm. Mənim bu girişimdir, bu da mənim fakt olan Müdafiə Nazirinin 124 nömrəli qərarı ilə mən özüm ordu sıralarından təxris olunmuşam. Təxris olunmuşam və veteranlığı ala bilmirəm. Mənə hey yazıram Müdafiə Nazirinə Səfər Əbiyevin vaxtından, indi də ki Zakir Həsənovun vaxtıdır. Deməli yazır ki, atəşkəs devrində olmuşsunuz. Heç bir atəşkəsdən söhbət gedə bilməz. Orada 4 saatlərlə atışma gedirdi. Mən özüm birinci pozisiyada olmuşam. Ağdamın Yusif Canlı kəndində birinci akopda olmuşam. 4 saatdən bir, 6 saatlərlə orada döyüş gedirdi. Zəli hərb hissədə qulluq eləmişəm mən. Birinci eşalonda. Bu bir. İkinci, hörmətli kanal. Bax, bu mənim oğlum Məmişov Səbuhi Ərəsin oğlu. Deməli, birinci, cənab prezidentimizin birinci səfərbərliyi ilə, çağırışa çağırılıb İmişli rayon hərbi komissarlığına. Cəbrayıl Füzuli Hadruta qədər döyüşdü olub. Əlində də fakt gəli sübutları var. Düzü, veteranlıqla təmin olunub 80 manatla. Ancaq bu... Deməli, 2021-ci ildə müharibədə olan vaxtı mənə icra nümayəndəsi, yeri icra nümayəndəsi zəh vurdu, çağırdı, dedi, gəl, oğlunun adına arayış verəcəm, bir də hərbi komissarlıqdan arayış götür, apar ver özünə məşğulluğa, çünki tələb edirlər. Onlara özünə məşğulluğa bağlı kət yerində yaşadığına görə heyvan veriləcək. Ya üst baş mal, yeri buynuzlu, ya... Xırda boynuzlu 21 baş qoyun veriləcək. Əvvəla onu deyim ki, mən özüm müharibə iştirakçısı olmuşam. Oğlum da vətən müharibəsi, 44 günlük müharibədə cənab prezidentimiz tərəfindən medallarla da təltif olunub. Mənim bu da həyat yoldaşımdır. Bu da 1-ci Qarabağ uğrunda gedən iki qardaş. Biri kəllə beyin travması alıb, biri şəhid olub. Bax, bu da bunun sənəti. Yəni, şəhət vərəsəsidir. Belə bir imtiyazlı ailəyə ağzından süd iyisi gələn bir bunlar nə bilir ki, döyüş nədir? İmişli rayonundan. Deməli, mən, bu da mənim məktublarım. Cənab baş prokurora Kamran Əliyevə yazmışam. Göndərib saatlı regional özünə məşğulluq idarəsinə. Cənab prezidentə yazmışam. Mehriban xanıma yazmışam. Deməli, gəlir, nöqtəyə çatanda nəticə alınmır, qətiyyən. Hansı ki, çox məktublardan sonra mən regional çağırdı, aylar surətdə biz getdiyora məlumat verdik. Elbrus müəllim orada rəhbəri özünə məktub olun. Deməli, gəldi ki, gələndən 3 gün sonra mənim oğlumu kursa çağırdılar, 5 günlük kursa. Kurs seçdilər, yəni heyvanı nədir saxlayacaqsan, saxlamayacaqsan. Kursdan keçəndən sonra dedilər, gözləyin növbəmizi veriləcək. Deməli, bu yaxınlarda son bir ay yarımından qabaq, gəlib mənim qapıda, mənsiz, mən olmadan baxış keçiriblər. Mənə şəxsən məxsus olan iki baş iri boynuzlu malqaram var, özümlə yaşıqdır.
Deməli, iki başda bacıma məxsusu, bacım da uzun müddət xəstəlikdən 69 yaşı var, 69 yaşı da yoldaşının var, ikisi də invaliddir, bunu gəlib görə də bilərlər, faktikidir, xəstədir. Bunların mən kəfən pulusuna görə o heyvanı mən saxlayıram. Bunlar götürür mənim heyvanımı, uşaqdan soruşub 5 baş, 5 baş yazıb götürüb gedirlər. İndi də gedirəm məşğullar, Mişurların məşğulluq idarəsinə, deyir ki, sənin deyir heyvanın var, oğluna düşmür. Məni kimi imtiyazlı ailənin, mənim oğlum imtina elədi, 2 il o heyvanın dalına kütü vermədilər, iş istədilər, vermədilər. Hal-hazırda özüm də xəstəyəm. Yəni, bu məmurların biz atalarına, dayılarına gedib küllə atmışıq. Ona görə də ki, bütün Respublikada 72 min müharibə iştirakçısını, 12 min müharibə qazisini, 3 min şəhid ailəsini bunlar tanımır. Xahiş edirəm, onu sizdən çox artıq dərəcədə işıqlandırasınız. Adiyyatı qurumlara, cənab prezidentdən xahiş edirəm, birinci xanımdan xahiş edirəm, bu bizim çəkilişi görsün, bu məmurlar, yaramaz məmurlar haqqında ölçü götürsün.